بسم الله الرحمن الرحيم اللهم ارزقني فيه الذهن والتنبيه وباعدني فيه من السفاهة والتمويه واجعل لي نصيبا من كل خير تنزل فيه بجودك يا أجود الأجودين. يا اللهم bu ayda mənə zihin və ayıqlıq ruzi et. Məni səfihlikdən və səhvlərə yol verməkdən uzaq et. Bu ayda nazil etdiyin hər xeyirdən mənə bir pay ver, öz səxavətinə xatir. Ey səxavətlilərin ən səxavətlisi!